Azərbaycanda mini avtomobillər üçün nəzərdə tutulmuş propan qazının qiyməti 12,5% bahalaşıb. Belə ki, 1 litr yanacaq qazının qiyməti 40 qəpikdən 45 qəpiyə qalxıb. Ağdaşın yuxarı Ləkki kənd sakinləri artıq 3-cü dəfədir ki, qaz tələbi ilə yolu bağlayıb. Azərbaycanda son bir ayda 10 məhkumun xəstəlikdən öldüyü deyilir. Ölüm faktları Ədliyyə Nazirliyi Penitensiyar Xidməti Müalicə Müəssisəsində qeyd alınıb. Bu barədə məlumat yayan report ölən məhbusların siyahısını dərc etsə də səbəblər göstərilməyib. İlham Əliyev Hacıqabulda yol tikintisinə 3,8 milyon manat ayırıb. İranın paytaxtı Tehranda İran, Türkiyə və Rusiya prezidentlərinin üçtərəfli zirvə görüşündə birgə bəyannamə qəbul edilib. Bəyannaməyə görə hər üç ölkə Suriyada terrorçuluğa qarşı mübarizədə əlavə addımlar atmalıdır. Terror problemi həll edildikdən sonra Suriyanın yeni konstitusiyası qəbul olunmalı, seçkilər keçirilməli, didərgin düşmüş əhali yurd yuvalarına qayıtmalıdır.